Saatlıda 2 nəfər ara çayında boğulub. APA xəbər verir ki, saat 18:45 radələrində Saatlı rayon Qıraqlı kənd sakinləri, 1979-cu il təvəllüdlü Aslanov Sübhan Nərco oğlu və onun qardaşı oğlu, 1992-ci il təvəllüdlü Aslanov Əkrəm Talih oğlu balıq tutarkən çayda boğulublar. Hadisə yerinə Fövqəladə hallar Nazirliyinin kiçik həcmli gəmlərə nəzarət və sullarda xilas etmə xidmətinin əməkdaşları cəlb olunub. Aparılan axtarış tədbirləri nəticəsində arazda boğulan şəxslərin meyitləri tapılıb və aidiyyəti üzrə təhvil verilib. Faqla bağlı Araştırma yapılır.